görəsən, dualar ovcunda işığa dönüb. Bütün arzuların körpədir hələ, bütün ümidlərin uşağa dönüb. Ümidlər insan həyatı üçün çox önəmlidir. Bəzən deyirlər ki, ümidlər sonda ölür. Bəzən də deyirlər ki, ümidsiz olmayın, ümidsiz olun. Hörmətli tamaşaçılar, lirik bədii notlarla bizimlə həmsöhbət verilişini bu günlük açıq elan edirəm. Xoş gördük hər birinizi. İki saylı internet televiziyasının efirində bizi izləyirsiniz və lirik notlarla başladıq dedim. Əvvəldə söylədiyim o bir bənd dəyərli, hikmətli sözlərdən ibarət şeirin müəllifi Elçin Mirzəbəylidir. Bu günləri inanıram ki, həmin lirik notlarla da verilişimizə davam edəcəyik, çünki həmin şeirin müəllifi şair publisist, dəyərli bir insan Elçin Mirzəbəyli qonağımızdır. Elçin müəllim, xoş gəlmişsiniz verilişimizə. Xoş gördük sizi. Təşəkkür edirik. Dəyərli vaxtınızdan ayırmışsınız, gəlmişsiniz. Bugün bizimlə bərabərsiniz. Yəqin ki, tamaşaçılarımızı salamlamaq üçün sözünüz olacaq. Buyurun. Hər kəsi salamlayıram. İlk növbədə təbii ki, sizi və İki Sahil qəzeti, İki Sahil televiziyası mənim üçün doğum məkandır. Və burada olmaq da təbii ki, zövq verir insan. Nə xoş bizə. Təşəkkür edirik bir daha. Elçin müəllim, siz bizim qonağımız olmuşsunuz. Bir dəfə biz sizinlə Azərbaycan Xalq Cəbhəsi qəzetinin yubileyi ərəfəsində müsahib olmuşuq. Daha sonra siyasi proseslərlə biz sizi tez-tez narahat edirik. Ona görə çox şadlıq görməklə sizi. Və bu günləri əslində bu müsahibə bir neçə həftə öncə reallaşmalı idi. Məlum olduğu kimi tamaşaçılarımız artıq yəqin bilir. Bir neçə müddət öncə sizin 50 yaşınız tamam oldu və biz sosial şəbəkələrdən, mediadan sizin haqqınızda çoxlu sayda təbriklər, yazılar oxuduq. Amma növbəmizi gözlədik. İstədik ara biraz səngisin. Sakin məkanda sizinlə həm söhbət olaq və yəqin ki, sizə çox verilib bu sual, 50 yaşınız oldu, 50 yaşırdınız, yüzə nə qaldı və s. kimi suallar çox verilib. 50 yaşı artıq qədəm qoymuş, sizinlə bir müddət keçib. Əhval-ruhiyyəniz necədir? Heç fərq edəmir, 49 yaşında necə idiniz, indi eləyəm, yaxud 48-də. Yaş simvolik bir anlayışdır, amma təbii ki, hər bir simvolikanın özündə də bir anlam var. Baxımdan 50 yaş əsrin yarısıdır və insan istər-istəməz keçdiyi yolu nəzərə alır, bundan sonra necə davam edəcək, o barədə düşünməyə başlayır və sadəcə 50 yaş eyni zamanda imkan yaradır ki, özünün nə qədər dəyərli olduğunu hiss edəsən, həm yaxın dostlarının tərəfindən, həm ailən tərəfindən, həm doğmaların və təbii ki, sənə sevənlər tərəfindən. Baxımdan hesab edirəm ki, 50 ili boş yerə yaşamamışam və müddət ərzində keçən dövrdə səhvlərimlə, yanlışlarımla yanaşı, hər halda qazandığım ən böyük uğurum insanların sevgisidir. Bunu dərk elədiniz bir daha. Bir daha 50 yaşa qədər böyük bir dövr var keçdiyiniz. Uşaqlıq yaşları, gənclik yaşları və sonrakı dövr. Ümumiyyətlə, mən istərdim ki, bizim həmsöhbət izləyiciləri üçün məncə maraqlı olacaq. Elçin Mirzəbəyli Lənkəranda anadan olub, maraqlıdır, necə bir uşaqlıq keçirir? Çox sadə, hamı kimi. Elə bir ciddi fərq olmuyor başqalarından. Yaradıcı bir gənc olmuşam. Müxtəlif dərnəklərə getmişəm həmin dövrdə. Teatr dərnəyi, ədəbi dərnəklər. Daha çox vaxtım o dövrdə Lənkəran teatrında keçib. Yaxın doğmalarım, qohumlarım, ədəbiyyatla, jurnalistika ilə bağlı insanlar olublar. Daim Vaqif Hüseynov uzun illər Masalda Sovet dövründə Çağırış qəzetinin redaktoru olub, gözəl şairdir. Təbii ki, bütün bunlar müəyyən qədər də mənim düşüncəmin formalaşmasında rol oynayır. İdmanla məşğul olmuşam bir neçə növlə. Gənclik illərimdə indi olduğu kimi də yeniyetməlikdə, uşaqlıqda dayanmamışam. Yəni, bir gün ərzində bir neçə idman növü ilə məşğul ola bilərdim, dərs oxuya bilərdim. Kitabları çox sevirdim və bəlkə də inandırıcı gəlməyəcək. İkinci, üçüncü sinifdən başlayaraq artıq dünya ədəbiyyatının o dövrü üçün populyar olan ən məşhur nümunələrindən tanışırdım. Hətta universitetdə oxuyanda xarici ədəbiyyat müəllimi mənə dərsdən tez-tez çıxarırdı. Çünki personajların adını düz demədiyi üçün mən ona düzəliş verirdim. Baxımdan da mənim dərsdə olmağımdan xoşlanmırdı. Heç təəccüblənmədim, niyəsə? Heç mən, bəs necə fikirləşirsiniz, necə bir övlad olmuşsunuz valideynlərinizə? Daha yaxşı olmaq arzulayardım, hər kəs arzulayar, yəni nə qədər verirsən sağızda. Amma məsələ burasındadır ki, mənim gənclik və yeniyetməlik illərim çox kataklizmalı bir dövrlərə düşüb. 90-cı illərin uşaqlarıyıq və müharibənin uşaqlarıyıq, biraz desək, biraz qarışıq dövrün. O baxımdan da həmin dövrdə özümüzə gəlmək üçün zaman lazım idi.
nə zaman ki biz o imkanları əldə elədik ki, valideynlərimizə daha çox diqqət edirək, o dövrdə onlar yanımızda olmadılar. Amma sevgimi heç vaxt əsirgəməmişim. Yəni nəyim varsa həmişə onların yanında olmuşam. Məncə valideynlərimin də vətənimin də başını aşağı salacaq bir övlad olmamışam. Bu yaşadığım həyatda qənaətimə görə sübuta yetirir. Təbii ki, alternativlər də ola bilər fikirlə bağlı müxtəlif, amma ən əsası ondan ibarət ki, sən özün kim olduğunu bilirsən. İçinizdə özünüz kim olduğunu bilirsiniz. Bəs necə bir ailə başçısı və atasız? Məncə yaxşı atayım. Bunu sizin dilinizdən eşitmək bəlkə də o qədər düzgün olmaz. Yəqin ki, bunu qarşı tərəflərdən eşitsək daha yaxşı olardı. Amma bayaq dediyiniz kimi, insan ən azından özü içində bilir. Düşünürəm ki, yaxşı ailə başçısıyam və yaxşı valideynə. Mən azıb evladlarımla, ailə üzvlərimlə məni sevgi bağı bağlayır və hər an onlara barədə düşünürəm. Həyatımda bütün belə deyək, fəlsəfəsi ondan ibarətdir ki, onlar həm vətənə layiqli övlad olsunlar, həm özləri üçün bir həyat qurmağa bacarsınlar, yanlışlardan çəkilsinlər. Bu baxımdan onların vətənpərvər böyüdüyünə əminəm, sağlam düşüncəli övladlardır və qənaətimə görə bu artıq sübuta yetirir ki, yaxşı atayım. Eşməm, övladlarınızdan biraz danışaq mı? Danışaq, böyük oğlum bir neçə aydır ailə həyatı qurub, ixtisas ki, beynəlxalq münasibətlər və beynəlxalq hüquq üzrə mütəxəssisdir. Kiçim oğlum Murad ikinci kursda oxuyur, Türkiyədə təhsil alır, idarə etmə və iqtisadiyyat bölümündə Qazi Osman Paşa Universitetinin, indi oradadır artıq. Hər birinin öz fərqli dünya görüşləri var, fərqli həyata bağlılıqları təbii ki, möhkəmdir, vətənə bağlılıqları möhkəmdir. Milli ruhda böyüyüblər və ən əsası ondan ibarətdir ki, hər birinin özünün özünə məxsus məntiqi var. Heç bir formada zor tətbiq olunmuyor bunların düşüncəsinə. Azad şəkildə, müstəqil şəkildə qərar qəbul etməyi bacarırlar. Aramızda olan sevgi və saygı bağı heç vaxt qırılmayıb və bugünə qədər də davam edib. Layiqli övlad mənim qənaətimə görə valideynlərinə saygıyla yanaşmağa bacaran övladdır. Birinci o aspekt gəlir. Söhbət pərdədən getmir, mən onlarla dostam, yəni ifraçılıqdan getmir. İstənilən mövzuda çox rahat şəkildə söhbət eləyə bilərik və məndən də heç bir şeyi gizlətmirlər. Çünki ilk gündən onların qarşısına qoyduğum bir məqsəd olub, daha doğrusu bir tövsiyəm olub ki, hətta ən ağır səhvə yol versəniz belə, onu məndən gizlətməyin, mən sizin yanınızda olacağım. Amma əgər gizlətsəniz, o zaman bu səhvin arxasınca daha böyük səhvlər gələcək. Bu aspektdə nə onlar səhv ediblər, amma mən bütün hallarda onların yanında olmuşam. Bundan sonra da nə qədər ömrüm varsa təbii ki, olacağım. Allah can sağlığı versin. Elçin mən, ikisi də ailə təhsillidir və yəqin ki, onların ailə təhsil olmağında və vətənə ruha belə deyək, milli ruhda böyümələrində sizin təbii ki, əvəzsiz rolunuz var, müstəsna rolunuz var və heç biri sizin sənətinizi davam etdirmir, belə başa düşdüm. Yəni, bu baxımdan da peşə seçimində də azadlıq vermişsiniz. Daha çox ikisinin dərsində qalsa fəaliyyətində və peşə seçimində mənə uyğunluq var. Yəni, mən də uzun illər ki, beynəlxalq münasibətlərlə, analitika ilə məşğulam. Temurda, Temurçin də o sahədədir. Murad da faktiki olaraq politologiyanın bir istiqamətindədir. O da yəni haradasa yaxındır. İqtisadi araşdırmalarla məşğul olacaq və indidə başlanğıcdadır. O baxımdan da belə deyək, mənim kimi çox şaxəli, çox funksiyalı bir fəaliyyətlərin olmasını arzulamıram, şübhəsiz. Amma İxtisas və seçim etibarilə, yol etibarilə oxşar yollara gedirik. Təbii ki, ədəbiyyata meyilli deyirlər. Heç olmalarını da istəməmişəm indiyə qədər və hesab edirəm ki, doğru eləmişəm. Niyə üçün mən? Həssaslıq insana çoxlu ziyan gətirir və həssas nə qədər olursansa, hadisələri daha çox yaxına buraxırsan, ümumiyyətlə,
bir analitik üçün həssas olmalının müsbət tərəfləri də çoxdur. Çünki intellektlə hər şeyi çözə bilmirsən. Bəzən dərin hisslər də orada rol oynayır. Yəni his sən necə prosesləri necə dəyərləndirirsən və hisslərinlə nələrin baş verəcəyini öncədən müəyyənləşdirirsən. Proqnozlaşdırmada bu önəmli faktordur. Amma bunun ziyanlı tərəfi də var, həddən artıq və bu da sənin bütün hadisələri həssas yanaşmağa gətirib çıxarır. Ən adi belə deyək, diqqətsizlikdən belə narahatlıq keçirə bilərsən. Amma təbii ki, müəyyən dövr üçün bunlar mənim üçün keçərlidir. Zaman keçəndən sonra hər şeyə alışırsan artıq. Alışırsan və ən böyük belə deyək, diqqətsizliklərə də və hər şeyə qəbullənirsən, başa düşürsən ki, həyat belədir və bu yanında olan, ətrafında olan və ya qarşında olan problemlərlə və bu problemlərin daşıyıcısı olan insanlarla birlikdə yaşamağa, addımlamağa bacarmalısın. Sevib ailə qurmusunuz, yoxsa ailə seçim? Sevib ailə qurmuş. Neçə ildə ailəlisiniz? Artıq 29-cu ildir. Və 29-cu ildir. Və belə başa düşdüm ki, sizin ailəniz haqqında xoşbəxt ailə düsturu... Qənaətimə görə elədir. Yəni, hər kəs öz yerindədirsə və hər kəs bir-birinə saygı ilə yanaşmağa bacarırsa, əslində xoşbəxtliyin düsturu çox sadədir. Hı-hı. Çox sadə. Bir-birinə saygı ilə, sevgi ilə yanaşmaq və bir-birini qorumaq. Elçin müəllim, biz kamera arxasında da söhbət edərkən Elçin müəllim qeyd elədi ki, vaxt heç yerə çatdırmaq olmur, çox işlərlə məşğulsunuz və bu həmişədən belə olub, həmişə siz nələrlə məşğul olmuşsunuz və bunun müqabilində xoşbəxt ailə formunu qoruyub saxlamaq üçün qarşı tərəfin sizi daha çox anlayışla qarşılaması da yəqin ki, mühüm əlamətlərdən biri olub. Şübhəsiz, sözün doğrusu mən adətən bu mövzuda danışmıram və danışmağı da sevmirəm, çünki mənim ailəmin, övladlarımın nə mənim sənətimə, nə mənim peşəmə, nə də mənim işimə heç bir aidiyyəti yoxdur. Amma təbii ki, əgər ailə dəstəyi olmasaydı, mən bugün əldə etdiklərim uğurlarını heç birisini əldə edə bilməzdim. Əgər sən arxayısansa, səni yükləmirlərsə qayğılarla və qayğıların bir çox hissəsi öz üzərinə götürürlərsə, bu artıq çox böyük dəstəkdir. Elçin müəllim, siz dediniz ki, danışmağı sevmirsiniz, çünki bunun sizin sənətinizə dəxili yoxdur. Amma bu günləri sizinlə həmsöhbət olmamızın başqa bir tərəfi var idi ki, biz bugün sizə insanların sizi gündəlik televiziyada gördüklərinə, sosial şəbəkədə izlədiklərinə daha fərqli bir Elçin Mirzəbəyli təqdim etmək istəyirəm. Mən ona görə bu sualları sizə verdim. Sizə təşəkkür edirəm, səmimiyyətlə cavablandırdınız. Və Elçin müəllim, ümumiyyətlə birbaşa qayıtmaq istəyirəm, sosial media dedim, aktivsiniz. Dostlarınızla birbaşa demək olar ki, təmasda mən izlədiyim qədər də daha çox olursunuz. Sizlər fikirlərinizi, şərhlərinizi, şeirlərinizi hətta paylaşırsınız, onlarla daim münasibətdə olursunuz. Bir növ işinizi asanlaşdırır mı? Şübhəsiz, sosial şəbəkələrdən əgər doğru istifadə edirsənsə, bu şey asanlaşdırır. Əvvəla, informasiya mübadiləsi üçün çox önəmlidir. Çünki sosial şəbəkələr informasiya vasitəsi deyil, kommunikasiya vasitəsidir. Kommunikasiya vasitələrində çox tərəfli insanlar var. Ədəbiyyatla bağlı fikirlərimi bölüşürəm. Bu demək deyil ki, mən orada çox vaxt keçirirəm. Deyim ki, çox az vaxt keçirirəm. Amma çox səmərəli istifadə etdiyim üçün elə görünür ki, mən orada çox oluram. Üst-üstə gün ərzində bəlkə də heç 20-25 dəqiqə mən sosial şəbəkələrə diqqət yetirmirəm. Yəni, sadəcə hər hansı bir paylaşım etdim, paylaşım üçün çox vaxt heç onun sosial şəbəkənin özünə daxil olmuram. İndi saytların hər birindən və yaxud belə deyək ki, video materialların yayıldığı şəbəkələrin hər birindən birbaşa sosial şəbəkəyə yönətmək mümkündür materialları və sosial şəbəkənin özünə daxil olmadı. O baxımdan əslində heç ona vaxt da çatdırmaq mümkün deyil. Bütün gününü və ya gününün müəyyən hissəsini orada keçirəsən. O ki, qaldı kommunikasiya vasitəsi kimi mənə ünvanlanan sualların bəzilərinə cavab verirəm. O suallar kimlər tərəfindən verildiyi çox önəmlidir. Əgər peşəkar medianın nümayəndələri dilərsə və təcrübələrinə arxayınamsa, o baxımdan da onların sualını cavablandırıram. Cavablandırdığım sualların, verdiyim cavabların bütövlükdə cəmiyyətdə bir xeyri dəyəcəksə, o zaman cavablandırıram. Amma belə minlərlə belə deyək, ismarcı oxumadan üstündən keçə bilərəm və çox sadəlidir.
Və mənfi tərəflərini tez-tez mi qarşılaşırsınız? Mənfi tərəflərini qarşılaşmıram. Çünki mənfi tərəflərini qarşılamaq üçün özün ona can atmazsan. Hər can atmırsan, onun mənfi tərəfi olmur. Çox sadə bir funksiyalar var. Əgər kimsə insanın məqsədi onun profilindən görünür, simasından, zahiri görünüşündən, davranışından bir yazdığı bir cümlə yetərlidir ki, onun kim olduğunu müəyyənləşdirəsən. Ona görə də kim olduğunu müəyyənləşdirdiyim insanları gerçəkdə belə deyək, imkan yaradıram ki, dostluğumda olsunlar və o adamlardan ki, negativ enerji axır, təbii ki, yaxınlaşmır və fərqli məqsədləri də hiss elədiyim üçün yaxın buraxmır. Deyə bilərim ki, Elçin Mirzəbəyli insan sərrafıdır? İnsan sərrafı sonuna qədər olmaq mümkün deyil. Çünki nə qədər insan varsa dünyada bir o qədər xarakter var. Sən bu xarakterlərin hamısını çözə bilməzsən, həyatın yetməz buna. Amma təbii ki, müəyyən qədər təcrübəm var, hiss eləyirəm qarşımdakının da kim olduğunu, hətta virtual profil arxasında gizlənsə belə obrazdan. Təcrübə bunu öz sübuta, daha doğrusu imkan verir. Biz indiki zamanla bizim 10 il bundan 2 dövrü belə müqayisə etmək mümkün deyil. Biz indi daha çox, hətta gənclər belə indi daha çox təcrübə qazanırlar. Bunun təbii ki, acı tərəfləri də var. Amma Rəşad Məcidin bir məşhur kəlamı var, həmişə bir söhbət eləyəndə deyir ki, biz indi takiyyə 50 il yaşayırıqsa, bu 150 il az qala bərabərdir. Çünki 50 il ərzində biz 150 ilin informasiyasını və təsiratlarını qazanırıq, bəlkə də daha çox. Bu təsiratlar təbii ki, sənin yaddaşında müəyyən qədər oturur, formalaşdırır, qarşında olan insanları dəyərləndirməyə imkan yaradır. Amma bu o demək deyil ki, sən hər şeyi öncədən planlaşdıra və hər şeyin qarşısını ala bilərsən. İstisnalar çoxdur. Aydındır. Elçin müəllim, dediniz ki, Rəşad Məcidin adını çəkdiniz. Biz sizin dostluğunuzun şahidiyik və ümumiyyətlə belə bir sual vermək istəyirəm. İnsanları tanımaq baxımından həm də biraz real mənada əgər bilmək istəsəm, bu gün real dostlarınız arasında həqiqətən də necə deyim sizə, illərin dostu və haqqında heç vaxt yanılmadığınız həqiqi dostlarınız varmı? Çoxdur. Mən özümə dost adlandırdığım insanlar məni heç vaxt yanıltmayıblar. Ən böyük xoşbəxtliyim də ondan. Və dostlarımı sərraf kimi seçmişəm. Bu gün də yanımdadılar. Hər zaman da yanımda olur. Mən də onların yanındayım. Fərq yoxdur. Birlikdəyik. Dostlar baxımından özümü çox xoşbəxt hissedirəm. Bugünə qeyd elədiniz ki, insan, belə bir sual verəcəm daha doğrusu, insanın xarakteri dəyişmir, amma zaman keçdikcə biz o xarakterin sanki gizlənən tərəflərini üzə çıxardırıq. Bu mənada heç yanıldığınız insanlar oldumu? Belə yanıldığım insanlara olur, amma onlar mənim dostum olmayıblar. Təbii ki, hər kəsin olur. Dost olmaq üçün çox sadə keyfiyyətlər var. Yəni, belə böyük dərin fəlsəfə axtarmaq falan lazım deyil. Yəni, bu insan kimdir, nə zaman sənin yanında olmağı bacarır və nə qədər mərddir və salam. Yetərlidir bütün bunlar. Və böyük fəlsəfə axtarmağa ehtiyacı yoxdur. İnsan dərindir, dərin deyil. Bütün bunlar bilirsiniz, ola bilsin ki, hansısa ədəbi əsər üçün tema ola bilər, ya dramaturji əsər üçün. Amma həyatda tamamilə fərqlidir. O baxımdan həyata daha sadə yanaşmaq lazım. Xoşbəxtliyin düsturda sizdə bu qədər sadədir. Mənim çox sadədir. Həddən artıq doğmaların ailənlə birlikdə olmaq, bir saat masa arxasında çay içmək, yemək yemək, söhbət eləmək, o da bir böyük xoşbəxtlidir. Vacib deyil. Yəni, bu çox həddən artıq belə deyək, bəzəkli, düzəkli həyat tərzi sürəsən. Sadə həyat tərzinin içərisində də ən adi xoşbəxtlik çox sadə. Mən oğlum əlini mənim çiynimə qoyanda özümü çox xoşbəxt hiss edirəm. Və yaxud onun boynunu qucaqlayıb, yəni üzümü üzünə sürükəyəndə. Bütün bunlar anların içərisində də xoşbəxtliyim mənə gəlir ki, insan əgər bununla qaynə olmağı bacarsa, həqiqətən də xoşbəxtliyin düsturunu hər kəs özü üçün tapa bilər. Elçin müəllim, arzuladığınız yerdəsiz mi? Lazım olduğum yerdəyəm. Xoşbəxtsiz mi? Şübhəsiz, yəni, yenə deyirəm, indiki halda gördüyüm işin faydalı olduğuna, doğru olduğuna, vətənə, millətə,
ilk növbədə özümə gərəkli olduğuna əminəm. Amma arzuladığım yer biraz həddən artıq mürəkkəb səslənir, bilirsiniz. İnsanın arzuları bitib tükənmir ki. Düzdür. Amma yola başlayanda yəqin ki, qarşıda hansısa bir hədəf, məqsəd var idi. Hədəf var idi. Düşünürəm ki, çatmışam. Yəni, keçdiyim bütün yolları, kataklizmləri, başıma gələn həyat hadisələrini, təhsildə qədərki dövrdə, təhsildən sonraki dövrdə baş verənləri, həyatda qazandıqlarımın ancaq və ancaq öz bacarığım və intellektim hesabına əldə etdiklərimi nəzərə alsam və bütün çətinlikləri nəzərə alsam, hesab edirəm ki, hətta lazım olduğundan daha çox nə əldə etmişəm. Bəlkə də bütün bu maneələr hər hansı başqa bir insanın qarşısında olsaydı, çoxdan çökmüşdü və yolundan çəkilmişdi. Bu mənə də deyə bilərim ki, Elçin Mirzəbəyli özünü baxışlı insan, şanslı insan hesab edir. Şanslı insan özü qaranır. O qədər də şanslı falan deyiləm. Yəni, deyim ki, çox arzuladığım hər hansı bir iş çox qısa bir zamanda, sadə halda baş verir. Yox, elə deyil. Ola bilsin ki, hansısa bir məsələnin həlli üçün yəni bir başqalarına mürəkkəb görünən məsələni çox sadə formada həll edə bilərəm. Amma bu işin həyata keçməsində mənə dəstək olur mənim sevimli dostlarım. Amma bu dostları qazanmaq üçün mən illərimi vermişəm. Deməli, asan başa gəlmir. Asan başa gəlmir. Sizin üçün cənnət və cəhənnəm anlayışı varmı? İnanırsınızmı? Allaha inanıram. Amma fərqli yanaşma tərzim var. Dindən danışmağı da sevmirəm. Bundan sonra başqa bir həyatın olacağına inanırsınızmı? Vallah, insan mənə gəlir ki, həyatdan ömrünün ölümlə tamamilə bitdiyini, yekunlaşdığını tamamilə dərk etsə, yəni belə şübhələr var, mübahisəli məqamlar var. Hər kəs öz içində bunun olub olmadığını düşünür, amma qəti əminliyi yoxdur. Əgər qəti əminliyi olsa, bəşəriyyətdə xaos baş verər. Hətta yalan olsa da belə buna inanmaq lazımdır. Mənim bir mənada inanmaq lazımdır. Və həyat deyirlər ağ və qara rənglərdən ibarət deyil. Əslində, rənglər çoxdur, onu görməyə bacarmaq lazımdır. Sizin üçün necədir? Nə dərəcədə seçə bilirsiniz başqa rəngləri? Bütün rəngləri görürüm. Mən polifonik. Pozitiv insansınız. Negativ deyiləm. Və güclü insansınız. Belə başa düşdüm ki, yaşadıqlarınızda görə... Güclü insanam və ona görə də hətta ən negativ situasiyanın içərisində də belə pozitiv olmağı bacarım. Ən böyük qazancımsa səbirdir. Səbirdir. Və bugünə qədər elə bir anınız varmı ki, heç vaxt unutmursunuz və yadınıza gələndə də gözləriniz dolur? Çox. Hər bir insanın tarixində elə anlar var ki, çox saylı anlar sadalamaqla bitmək deyil. Onların içərisində xoşbəxtlik notları da var və təbii ki, acı anlar da var. Unutmadığım anlardan biri. Mən Bakı atamın son günləri idi, mən Bakıdaydım və qəfil telefon zəngi gəldi, vəziyyətin ağırlaşdığını dedilər, yəni gedib gəlirdim, tələsik çıxdım, mən qapıdan içəri girdim, əlimi tutdu, gözlərimə baxdı və elə də dünyasını dəyişdi. Yəni həmin anı yəni heç vaxt unutmaq mümkün deyil və təsəvvür edin ki, dəfin mərasimindən öncə necə oldusa ayağım yandı və mən o ayağı yanmış ayaqla tabutun altından çəkinmədən bizim tərəfdə piyada aparırlar qəbristanlığa cənazəni. Piyada bəlkə də bir neçə kilometrli yolu addımladım, ağrı hiss eləmədim. Sadəcə məzarın üstünə çatanda ayaqlarım büküldü və ondan sonra ağrı hiss elədim. Bütün bunları unuda bilmirəm təbii ki. Amma qoşanlar çoxdur bütün bunların içərisində, kifayət qədər və hər zamanda çalışıram ki, pozitivə köklənim. Tez-tez mi hiss edirsiniz yoxluğunu valideynlərin? Hər anda hiss edir insan. Təkcə valideynlərimin yox. Həyatımda rolu olan istənilən insanım. Yoxluğunu hiss edir. Dostumun, yaxın hər hansı bir tanışımın. Zamanla bilirsiniz, anında ovqata köklənirsən hər hansı bir hadisəyə, həmin adamın yeri görünür. Tez-tez mi hiss edirsiniz valideynlərinizin yoxluğunu? Şübhəsiz hiss edirəm. Təkcə valideynlərimin yox, eyni zamanda həyatımdan gəlib keçən əksər insanları. Təbii ki, o insanlar əgər xatırlamağa layiqdilərsə.
Masa ətrafında, evdə, yol gedərkən, hər hansı bir işi görərkən, istər-istəməz, heç kim unudulmur, yəni xatırlanır, yaddaşında olur. Təbii ki, valideynlər daha çox xatırlanır və adətən buna çox ehtiyac duyduğumda məzarlar üstünə gedirəm, tək gedirəm və bir neçə saat dayanıram, sonra da çıxıb gəlirəm. Elçin mən, özünüzlə bəs baş-başa qaldığınız anlar çoxmu olur? Tutaq ki, siz bayaq biz danışdıq, iş rejiminiz sizin çətindir, çoxdur. Amma mütləq bəlkə bir, hətta ailə üzvlərindən də, siz sevənlərdən də, bəzən o televiziyanın işıqlarından da çəkilib sadəcə özünüzlə baş-başa qaldığınız məqamlar olsun. Bu məsələdə mənim ailə üzvlərim mənə çox yaxşı başa düşürlər. Yorğun olduqlarını bildiyim üçün bəzən məni qısa müddətə də olsa müəyyən müddətə tək buraxırlar ki, özümlə başa qalın. Bu çox mühüm faktordur. Yəni, İnsana tək qalmaq şansı və imkanı verilməlidir, hər kəsə verilməlidir. Bu baxımdan da özümü çox şanslı hesab edirəm. Olur təbii, elə anlar olur. Sadəcə özünə gəlmək üçün vaxt lazım gəlir. Yalanlardan istifadə edirsin? Valla, yalan danışmıram. Amma Amerikalıların məşhur bir kəlamı var. Doğrunu danış... Doğrunu de, yalnız doğrunu de, amma hamısını demə. O, sizlə tez istifadə edirsiniz. Tez istifadə eləmirəm, amma təsəvvür edin ki, həqiqət, bildiyin həqiqətləri danışsan, desən və bu həqiqətlər çox vaxt cəmiyyətin özünə ziyan vura bilər. Bizim funksiyamız ondan ibarətdir ki, cəmiyyətdəki balansı qoruyub saxlaya bilək, ağla qara arasındakı tərəzini gözlərinin aşağı enməsinə imkan verməyək. Həqiqət bəzən dağıdıcı da ola bilər. O baxımdan da mən yalnız həqiqəti dağıdıram, danışıram deyə bütün ətrafı, insanların həyatını alt-üst edeyim. Bunun özü də eqoizmdir. Mənə elə gəlir. Amma yalan danışmıram, çünki buna ehtiyac yoxdur. Balansı qoruya bilirsiniz? Məncə qoruyuram mənim. Elçin mən, bura qədər müəyyən, yəni bu yaşınıza qədər müəyyən hədəfləriniz var idi, məqsədləriniz var idi, müəyyən qədər çatdınız, bəlkə çatmadıqlarınız da oldu, yəni ki, hələ də var. İndən sonra özünüzü görmək istədiyiniz hansısa bir zirvə varmı? Yəni, heç bir planım yox. Bir sənin xoşbəxt cəhətim ondan ibarət ki, heç bir planım yox, sabahla bağlı planım yoxdur. Sadəcə gündür yaşayıram və bugün doğmalarımın mənimlə birlikdə olduğundan xoşbəxt oluram. Övladlarımın sağ-sağlam olduğundan xoşbəxt oluram, vətənimdə, yurdumda əminəmanlıq olduğundan xoşbəxt oluram. Bu mənim üçün yetərlidir. Hansı hədəf qoymalıyam, nə hədəf qoymayacağım? Əgər o hadisə baş verəcəksə, baş verəcək. Mən yolumu gedirəm. O yolun üstündə nə gözləyir məni, heç kim bilmir. Əgər qarşına böyük-böyük hədəflər qoyub, sonra xəyal qırıqlığına uğramaqdansa, ona görə heç bir hədəf qoymursan, yoluna davam edirsən və əgər doğru, dürüst bir yol gedirsənsə, bu yol vətənə, dövlətə, insanlara, cəmiyyətə xeyir gətirirsə, onun mükafatı mütləq olacaq. Dediniz ki, dostlarınız haqqında yanılmamışsınız və yanıldığınız insanlar da heç sizin o qədər yaxınınız olmayıbdır. Və belə başa düşdüm ki, onda çox xəyanətlə də rastlaşmamışsınız. Arxadan vurmaq, ayaqdan dartmaq, bu kimi çətinliklər. Arxadan vurmaq üçün dost olmaq lazım deyil. Dost olmayanlar da arxadan vura bilərlər səni, yəni o cür formada. Şübhəsiz sevdiyin adamlardan xəyanət görəndə insana daha çox yox görməmişəm. Mənim gerçəkdən sevgimə layiq olan insanlardan xəyanət görməmişəm. Gerçəkdən dost dediyim insanlardan görməmişəm. O insanlar ki, xəyanət ediblər və yaxud hansısa davranışlar sərgiliyiblər, o insanlar da mənim həyatımda olur. Mənim üçün ən böyük problemli cəhətlərdən biri insanları şəffaflıqla görməyimdir. Bəzən bu da mənə problem yaradır. Qarşımda olan adamı şüşə kimi görməyə bacarıram. Hətta yalanını da hiss edirəm. Məqsədim də nədən ibarət olduğunu bilirəm. Sadəcə onunla bircə yanaşı, hər hansı bir belə deyək, situasiyada yol yoldaşı olmaq məcburiyyətindəyəm. Cəmiyyət də belədir. İnsanlar bircə yaşamağa bacarmalıdır. Mən də belə deyək, cəmiyyətdən söhbət edir, qlobal mənada bircə yaşamağı bacarıram və prosesləri zamanın axarını buraxıram. Amma yaxın buraxmıram. Mənim sevgi sərhəddimi
keçib mənə dost ola biləcək insanların sayı çox azdır. O sərhədi keçmək çox çətindir. Şeiri nə vaxt yazırsınız? Bilmirəm, sözün doğrusu, onun üçün xüsusi bir vaxt lazımdır. Səhər tezdən də yaza bilərəm, gecə də yaza bilərəm. Mən belə deyək, yolda da yaza bilərəm, gəzintiyə çıxanda da. Amma çox yazmıram, çox az yazıram. Eşiməm, şeirlərinizə maraq çoxdur. Yəni, ən əsas da odur ki, maraq göstərənlər arasında bütün yaş təbəqəsindən olan insanlar var. Ən azından mənim gördüyüm qədərilə belə başa düşürəm. Və bir insanın, məncə, həm də xoşbəxt eləyən ola bilər ki, onun qəlbindən, beynindən keçənlər lazımı yerlərə çatır və insanlar tərəfindən dəyərləndirilir. Şübhəsiz, fərqli təbəqələr var. Gənclərdən ta ki, yaşıdlarım və daha çox yaşı olan insanlara kimi hər kəs özünə lazım olanı hiss edir. Amma daha çox gənclərin olduğunu düşünürəm mənim sevənlərim arasında. Özünüz buna xüsusilə yəqin ki, çalışmışsınız? Yox, heç bir çalışmaq yoxdur. Məqsəd qoymamışam qarşıma. Qoymamışam. Yəqin olanın duyğularına daha yaxındır. Yəni, şeirlərin motivinə baxır. Təbii ki, sevgi şeirləri gənclərə daha çox yaxındır. Fəlsəfi yükü ağır olan poetik nümunələr daha çox həyatın fəlsəfəsini dərk edən insanlara lazımdır. Bu baxımdan xüsusi bir məqsəd yoxdur, çünki nə mövzunu seçirəm. Adətən yazdığım şeir yazanda prosesə sərf elədiyim vaxt 15-20 dəqiqə olur. Ondan artıq vaxt olmur. Belə başa düşdüm ki, onda istirahətə də sizin çox az vaxtınız qalır. İstirahətə təəssüf ki, az vaxt. Amma yəqin ki, istirahət etdiyiniz vaxt olur. Məsələn, nədə istirahət tapırsınız? Müxtəlifdir. Sadəcə susaraq da dincələ bilirəm. Yəni, belə böyük bir tələbatım yoxdur istirahətə. Amma doğmalarımla, əlizvlərimlə birlikdə təbiət qoynuna çıxanda özümü daha rahat hiss edirəm. Elçin müəllim, bizə ayrılan vaxt yavaş-yavaş yekunlaşır. Bilirəm ki, sizin də işləriniz çoxdur. Ona görə sizə daha çox sual verməyəcəm, sizi çox saxlamayacam, heç bir narahat olmayın. Amma mən bunu efirimizdə deməliyəm nəyə görə? Çünki bizim elə qonaqlarımız olur ki, bu masada əyləşən elə qonaqlar olur ki, biz onların söhbətindən doymuruq. Sözün əsl mənasında, bunu söz olsun deyə demirəm, həmin insanlardansınız. Və studiyamıza girərkən dediniz ki, bir də ikinci dəfə gəlməyəcəm. Çox istəyərəm ki, bu sözünüzü umdasınız və hər zaman biz sizi studiyamızda görməkdən çox şadıq. Sizin söhbətlərinizdən zövq alırıq, bizi bu zövqdən məhrum eləməyəsiniz. Təşəkkür edirəm, sağ olun qonaqpərvərliyinizə görə. Mən sadəcə üçüncü dəfə əgər nəqliyyatla buraxsalar içəri gələcəyəm təbii ki. İnşallah. Verilişimizin bugünə olan buraxılışımızda tamaşaçılarımıza demək istədiniz, bizə demək istədiniz, hansı sözləriniz qaldı? Hər birinə can sağlığı arzulayıram. Həyat gözəldir. Yaşamağa dəyər, hətta ən çətin, ən ağır belə deyək, yükün altında belə alnından süzülən bir damla, tər damlası dodağına toxunanda belə xoşbəxt ola bilərsən. Onun göz yaşı olmadığına əmin olub. Nə gözəl. Elçin müəllim, təşəkkür edirəm və bu günlər mən çalışdım ki, sizin nə siyasi fəaliyyətinizə, yəni nə də ki, başqa ümumiyyətlə fəaliyyətini, yəni şeirlərlə, yaradıcılıq, ədəbiyyatla bağlı da çox o qədər suallar vermədim. Mən istədim ki, biraz fərqli Elçin Mirzəbəyli tanıyaq və daha çox biraz həyatı baxımından suallar verdim. Və verilişimiz yekunlaşır, sonda bir neçə söz deyəcəm, bir neçə söz deyəcəm. Həmin sözləri eşidərkən ağlınıza ilk nə gəlir, o cavabı mənimlə paylaşmağınızı istəyəcəm. Şeir. Ədəbiyyat. Qəzet. Mətbuat. Uşaqlıq. Həyat. Ağ. Qara. Cənnət. Cəhənnəm. Sevgi. Hər şey. Təşəkkür edirik. Çox sağ olun bir daha Elçin müəllim. Belə hörmətli tamaşaçılar, siz 2 saylı internet televiziyasının efirində bizimlə həmsöhbət verilişini izlədiniz və əvvəldə qeyd elədiyim kimi olduqca maraqlı, yadda qalan və səmimi müsahibələrdən oldu. İnanıram ki, bu səmimliyi, bu müsbət enerjini, abuhavanı izlədikcə siz də ala biləcəksiniz, bizdən ötürdüklərimizi götürə biləcəksiniz və bir daha nəzərinizə çatdıraq ki, verilişimizin bugünkü qonağı şair, publisist Elçin müəllim Mirzəbəyli oldu. Bir daha təşəkkür edirik Elçin müəllimə. Hörmətli tamaşaçılar, bizimlə həmsöhbət verilişindən bugünlük bu qədər. Növbəti buraxılışımızda yenidən görüşünüzə gələcəyik. Bu dəfə fərqli qonağımızla və fərqli mövzumuzla. Diqqətiniz üçün təşəkkür edirik. Salamat qalın.